izleyiciler, bugün size yeni romanda Pətək Marketin yaxınlığında iki sotlu opağın içinde yerleşen üç opağı elin yanında satılan ki gözel elbise təqdim edirəm. Əzlərim ev 100 kvadrat metrdir. Qiyməti 55 min manatdır. Bu size təqdim edildiğim çəkişə mən evin zalından başlamışdım. Bu yataq otağı. Bu diğer yataq otağı. Burası sanmızı. Burası mətbəx. Əzlərim ev cütdaşla inşallah olur. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olur. Özünə tikilmiş evdir. Sadəcə ona ehtiyac var, ona görə satılır. 55 min manatdır. Çox dərəcəli satılır. Hər kim alsa Allah vermirsin.